ABB ilə ədəvələri geri almaq üçün hər kəsin səbəbi var. Çünki ədəvənizə 5 manat da IBA Mobile-dan gəlir. Necə? IBA Mobile yüklə. Ədəvə geri al kartını ilk dəfə aktiv et. 5 manat dəyərində ədəvə məbləği qaytaran ilk 3000 müştərimizdən biri ol. 5 manat da hədiyə qazan. İndi IBA Mobile-ı hər kəs yükləyə bilər. Sən də yüklə, sən də faydalan.